Salam. Real TV-də Azərbaycanın xalq artisti Cavan Zeynalının profilidir. Cavan müəllim, hər vaxtınız xeyir olsun. Çox şadam sizi görməyə, valla. Elə darıxıram axırıncı vaxtlar, çünki nəyə görə? Mən yaşayıram, indi 5 mərtəbədə yox, indi Xətayidə yaşayıram. 12 ildir mən orada yaşayıram. Ona görə şəhərə gələndə mən elə sevinirəm. Sənin kimi öz dostumun, bizim necə deyirlər, gözəl insan gördüm, çox sevindim. Cavan müəllim, sizin ümumiyyətlə sənətə gəlməyiniz, mən belə başa düşürəm ki, ananızın adı ilə bağlıdır. Yəni, ananız Üzeyir Hacıbəylinin qrupunda olubdur, kollektivində işləyib. Şəfiqə Məcidova və bu da sizin əslində haradasa təsiri göstərib. Amma mən sizə deyim, mən həmişə baxırdım o evdə, o vaxtlarda balaca radio var idi, qara. Atam da Zeynalı Mirzə Məmməd 18 nömrənin məktəbin direktor idi və ona müharibədən sonra Almanlar gətiriblər radionu və onu bağışlayıblar ona. O direktor, o çox hörmətli insan idi, Zeynalı Mirzə Məmməd. Ki bu radionu o gətirib evə, belə girdə, qara, ancaq bir kanalı tutur. Yəni, Azərbaycan radiosunu tutur. Biz orada hərdən qulaq asırdıq, simfonik konsertlər verirdilər. Mozartın əsərləri, Beethoven əsərləri. Bizim bəstəkarlarımız Asaf Zeynalı, Üzeyir Hacıbəyov, Fikrət Əmirov, o ayrı. Amma Avropanın musiqini verəndə biz çox sevinirdik ki, yəni, biz eşidirik onların musiqilərini. Mən o vaxtlarda musiqi məktəbinə gelmişəm, nömrə 1, 5 mərtəbənin yanında. Aha, bəli, bəli. Orada nömrə 1 musiqi məktəbi var idi və ora mən gedirdim 1-ci sinifə. Orada direktor bir qadın idi və Vagif Mustafazadının anası orada oturmuşdu. Dedi ki, oy, o vaxtlarda Rusçan danışırdılar, hamısı bizim xəbərimiz yox idi. Oy, qəkoy krasivəy malçik k nam prişol, oy, qək krasivəy. Deyirəm ki, spasiba, çox sağ olun. Siz musiqini bilirsiniz. Deyirəm, gəlmişəm bura öyrənməyə də, musiqi məktəbidir də. Və birinci, mənim üçün bir upražnenie verdi, yəni stolun üstündə belə vururdu. Mən də gəri onu yəni təkrar edeyim. Mən dedim ki, birinci dəfə, onlar bir dəfə də onu eləyəsiniz, dedi başda. Axı, cavan oğlan, 7 yaşında oğlan harada bu şeyləri bilsin. Mən elədim onu. Dedi ki, bu musiqiçi, bu elədi onu. Yəni, tempi tutdu, tempi. Ki, deyirlər ki, hansı alətdə istəyirsiniz çalmağa soruşurlar. Deyirəm, mən hələm heç nə bilmirəm. Mənə 8 yaşım var, 7 yaşım var, pes mən bilmirəm, siz deyirsiniz də, hansı alətdə çalıb. Vagifin anası Zivər xanım dedi ki, o skripkada çalar. Yaxşı, onda belə his var ki, bu skripkada çalacaq. Sonra mən başa düşdüm ki, skripkada çalmaq mümkündür. Niyə görə? Mən çox arıq idim. O vaxtlarda müharibədən sonra biz aptekdən alırdıq balıq piyi ki, biriz gücümüz gəlsin. Çünki biz çox xəstə idi, çətin idi vaxt, müharibə qutarıb. 7 il keçmişdi müharibədən də, yəni. Bəli, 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 51-ci ildir də, 52-ci ildir. 52-ci il, gənə də çox çətin idi
Ve skripkanı ben başladım çalmağa, gördüm ki, benim de müellimim, öz de meşhur skripka çalan Labinski, o filarmoniyada çalırdı, büyük orkestr var idi, biz her de doğru gedirdik konserde. Bəli, bəli. O gördü ki, mende neyse problem var. Problem neyden ibaret idi? Bax, smıçoku tutursan, bax belə, bax görsədirəm problemleri. Rast gəlir bura. Aha, qol uca ağrıyır. Bura, qolum ağrıyır. Skripkanı koyursam bura, buradaki tutasan da, buram ağrıyır. Çok çetindi. Ben gördüm ki ben başladım ağlamağa. Direktör geldi. Bu ne oldu? Bu ne oldu? Onunla benim talihim skripkayla bağlandı. Qoy geçsin piyaninada çalsın. 70-ci illər mahnı teatrı. Qaya instrumental vokal ansamblı. Və həmin dövrün mühiti. Çünki bilirsiniz, bax belə deyək. Rəşid Behbudovla hər kəs işləyə bilmirdi. Xarakter baxımından, peşəkarlıq tələbləri. Mən hətta bir kadr var, sizi görürəm, Akif İslamzadə, siz, hətta saz var əlinizdə səhv eləmirsə. Və Rəşid Behbudov sizə... Eldar Axundov. Bəli, və sizə Rəşid Behbudov sizə demək, akompaniment verir orada. Bəli. Bax, onu, ümumiyyətlə, bax, bu mahnı teatrındakı fəaliyyətinizdən istəyərdim, biraz danışasınız, çox qısa. Və sonra siz gəlirsiniz Qaya vokal ansamblına. Bəli, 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 bəli. Mənə evə zəng eləyiblər. Alo, Cavanşir? Bəli, ya, Rusçan o vaxtlarda deyil. Vas işit Rəşid Behbudov. Kim deyə zarafat eləyir? Rəşid Behbudov. Belə oxuyandı, məşhur, məni axtarır. Dedim, ya vas praşu, şut, mene ni da şutuq. Mən zarafat istəmirəm. Mən istəyirəm ki, normalda deyiz, necə məni axtarır Rəşid Beybun? Siz sabah gəliz mahnı kukla teatrına, kukla teatrına, orada biz oturmuşuq. Əgər siz inanmırsınız, gəliz, mən sizi qarşılayaram. Gəldim, bulvarın yanında kukla teatrı dünyanın bir kişi. Onun da familiyası çox maraqlıdır o vaxtlarda. Roy Tabel. Yahudiydi, amma Bakının Yahudiydi. Ki, tutdu məni qolunun, aparır üçüncü mərtəbəyə orada. Plekanlar deyirəm, siz məni hara aparırsınız? Rəşid Behbudovun kabinetini. Mən axıraca nələ bildim, bu zarafatdır. Amma qapını açanda üçüncü mərtəbədə gördüm, Rəşid Behbudov oturub, öz kabinetdə oturub ki, Cavan, Canik, Cavanşir, gəl bura, iti kamniyə. Deyirəm ki, mən inanmıram, üç Rəşid Behbudov oturub məni də çağırır. Tutdu məni qolumdan, valla inanmıyordum. Hələ bildim ki, bu yuxudur. Olur, bilər də belə yuxular da olurdu. Bəli. Tutdu məni, я тебя позвал к себе в театр. Говорю, а ким сізе деді ки, мені бұра дәвет еліясіз? Мен өзім, мен білірем сені, мен görmüşем, сен консерваториядан чыханда, мен görmüşем, мене дейбдан, бұл Cavanşir Zeynal деді. Ve orada işlemeye başladınız. Бәрі, бәрі. Дедім, мен консерваторияда оқыян кімі, үшінші курстаям. Oxuyuram, mən də bariton. Bir dənə oxu mahnını, mənə Rəşidin yanında oxumaq mümkündür. Rəşid, ifdruq mən başlayacağım tələbə oxumağa.
La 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 la. Ho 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 ho. La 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 la. Hupa. La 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 la. Hupa. Rəşid məni saxladı, dedi ki, hupa nə deməkdir? O qədər bir başladı gülməyə onu. Ya bu bilirsiniz, Yugoslaviyadan gəlmişdi George Marianoviç. Yugoslaviyadan polyaklar gəlirdilər, estrada burada konsertlər verirdilər. Konsertlər verirdilər. Və orada, ortada onlar qışqırırdılar, upa, upa. Mən də başladım, o da hoppalı. Heç yer idi, Rəşid Bey butun yanında hoppa, hoppa. Bu tutdu mən, o qədər gülürdü biz. Mən də utandım, ya gülməlidir də. Hoppa eləmərəm, dayı, hoppa eləmərəm, Rəşid Bey çirmiş, eləmərəm, yoxsa. Axırıncı dəfə də... Və sizi işə götürdü Rəşid Bey çirmiş? Mahnı teatrını. Neçə il işlədiniz orada, Cavan müəllim? Mən sizə deyim, əvvəl 73-əcən mən işlədim orada, sonra orduya getdim. Tamam, mən qayaya necə oldu gəldiniz? Öz qoşunuzdan getdiniz, yoxsa dəvət elədilər sizi? Yox, mən sizə deyim. Onlar 4 nəfər oxuyurdular da qaya, hamı bilir. Teymur Mirzəyevin rəhbərliyində. Teymur Mirzəyev, Arif Hacıyev, Rauf Babayev, Lova Yelisavetski. Aha. 79-cu ildə yahudilər başlayıblar İsrailə keçməyə. Lova Yelisavetski getdi İsrailə, bunlar qalıblar 3 nəfər. Qaya, 3 nəfər onlar oxumaq bilmirdilər. Necə? Çünki format əmələ gəlmirdi. Orda yəni elə akordlardı. Dördlü olmalı, bir dana, yəni kvartet bir olmalı idi. Akord, bir dana səs olmayanda akord yoxdur. 4 ay 5 ay bunlar oxumuyurdular. Belə eşidirdim. Nə konsert verirdilər. Yoxdur, axtarırdılar dördüncünü. Tapmadılar. Çünki 15 dənə, onlar mənə deyib, 15 dənə oxuyanları biz dəvət eləmişik ki, oxusunlar, baxsınlar ki, onun sesi uyğun olacaqdır. 15 nəfərin iç sesi də qayanın gəlmədi. Acavan axı musiqiçidir, cazmendir. Bu bilir nə səslə lazımdır orada oxumaq. Birdən deyəcəm, Uruguaydan gəlib Komunist Partiyasının üzvü gəldi Azərbaycana və Heydər Əliyev onu dəvət elədi və 2 gündən sonra konsert gəri başlasın. Ki o dedi ki, gördü ki, Heydər Əliyev gördü ki, çoxdan mən qayanı eşitmirəm. Ha, onlar hardadılar? Minister kulturu orada oturub, Zakir Nəriman. Zakir Bağırov da. Zakir Bağırov oturub. Deyir ki, 2 gündən qoy gəlsinlər Respublika sarayına və oxusunlar. Ola, necə bunlar oxuyacaqlar, necə? Onlar oxumurlar. Minister zəng elədi Teymura. Zakir Nərimanov zəng elədi, dedi ki, biz 2 gün sizə verirəm, 2 gün verirəm, siz gəri gələsiniz, 3 nəfər, 2 nəfər, amma oxuyasınız. Çünki belə adam onu dedi ki, ayrı yol yoxdur. Bax bir, orada onların axranikı var idi, axranik. Onlar aeroportda zatda məşq edirdilər. Gagarin mostunun aşağında. Ha, ki dedi, siz nöş özünüzü yoyursunuz. Siz nöş özünüzü problem edirsiniz. Caniki çağırın, gələcək oxuyacaq. Kim dedi bunu? Axranik. Adi bir mühafizəçi. Axranik. Dedi, hansı Canik? Canikda Cavan Zeynalı hamısı sizin mahnıları bilir də, o çalırdı piyanidada hamısı sizin mahnıları oxuyurdu, mən özüm eşit. Canik, Cavan Zeynalını, telefonu onun verir sana. O şükürlər, 2 gün qalır. Mənə zəng eləyiblər evə. Cavan, privet,
Это Томик говорит. Гаянын бәдей рәпер. Томик, салам, Томик. Гәл срочно бізе. Харда сус. Анардым бірі. Гагарин мостуның ашағында срочно үч тәне маханы гәрейсен бізінен оқыясан. Бір сүгін концертті үч тәне. Дедім о, о, неге оқыяқ? Лёва Елисаветскин нотları mənə veriblər. Ey həyat sən nə qəribəsən. Pəncərədən daş gəlir. Ay bəri bax bəri bax o mahnıları mən bilirəm axı. Ey həyat sən nə qə bilirəm. Notlarını gördüm. Lёва Елисаветскин notları gördüm. Mənim tonumda idi. O da bariton idi. Aha. Bəs siz beləcə Qaya qrupuna daxil oldunuz. Onlarla mən çıxdım konsertdə. Respublika sarayında birinci dəfədir onlardan oxudum. Cavan müəllim, amma bax bu son illərdə mən sizin bir yazınızı oxudum. Siz deyirdiniz ki, Qayadan əslində məni çıxartdılar. Yəni necə oldu ki, uzun illər bir yerdə oldunuz, bir necə deyim, fəaliyyətlə məşğul oldunuz, dostluq elədiniz və birdən-birə biz bir neçə il bundan öncə sizin açıqlamanızı oxuyuruq ki, Cavan Zeynallı Qayadan İndi üzr istəyirəm ifadəmə görə, amma orada hətta belə yazılmış ki, güya siz qovublar, icazəniz, yəni sizin ərizəniz olmadan çıxardıblar işdən. Nə baş verdi əslində Qayada son illərdə? Mən sizə deyim, Qaya işləmirdi faktik. Mən başladım onlarla məşq eləməyə və birinci qastrolə getdim. İkinci qastroldan sonra biz bütün dünyanı gezmişik. Biz Bakıda heç olmamışıq biz. Qaya elə ansambl idi, Bakıda olmamışıq. Azərbaycanın Beatles-ı deyirdilər də. Beatles, ay sağ olun, maşallah, sən bunları hamısını bilirsən. Bütün tarixi sən bilirsən. Dəqiqdir o, nə deyirsən. Ki, gəldim, gördüm ki, Bakıya gəldi, birdən mənə dəvət gəldi Türkiyə. O vaxtlarda... Neçənci il idi bu? 96-cı il. Aha. 96-cı il. Mən dedim ki, Teymur, mən gedim Türkiyə. Bir həftədən sonra gələrəm də. Yaxşı, amma bir həftədən sonra gəlmişəm. Axı, mən orada maaş alıram. Getdim Ankara'ya. Orada mənim dostum Vagif Kərimov yaşayırdı. Bəli, bəli. Bizim operanın solisti idi. O məni çağırdı orada. Mənə orada əməlli baş iş veriblər Ankarada. Əməlli baş mən orada konsert meyistir, vokalçı oldum. Mən orada konservatoriya, o vaxtlarda Ankaranın konservatoriyası bütün Evropada növbə dərs deyirdiniz? Bəli, dərs deyirdim. Bə niyə qayıtdınız? Bəs niyə qayıtdınız? İndi bunlar mənə zəng edir. O vaxtlarda mobil telefon zat yox idi. Sizə Qayadan zəng vurdular. Teymura zəng elədim, dedim, Tomik, mən burada işləyirəm, məni burada qoymurlar çıxım. Olmaz. Burada elə disiplinadır. Bu da indi gördü ki, mən belə bir söhbət apardım. Ha, onda mən səni uvalinət edirəm. Azad edirəm. Azad edirəm. Yəni, səbəb bu göstərildi ki, siz Bakıda deyirsiniz. Bakıda deyirdim. Bəli, bəli. Biz deyirlər ki, caz bir səviyyədir, hansısa bir ölçü meyarıdır. Ümumiyyətlə, cazmen Cavan Zeynallı, estrada səhnəsinin ifaçısı Cavan Zeynallıdan nə ilə fərqlənir? Əslində, elə caz da estradanın bir növüdür, amma hər halda caz biraz fərqli janırdır. Siz bilirsiniz, cazı mən bilirsiniz niyə görə başladım çalmağa. Mən Vagifi birinci dəfə televiziyada eşitdim. O Tofiq Quliyevin əsərləri çalırdı. Orkestr Tofiq Əhmədov var idi. Onlar akompanyörü. Məşhur orkestrlar olurlar. Bəli, bəli, bəli. Və mən gördüm onun barmaqlarını. Dedim, vay, bu necə çalır? Bu nə gözəl çalır, ala belə heç mən görməmişəm. Bizdə musiqi texnikumda mən oxuyurdum. Bəli. Asaf Zeynallı adına. Orada piyanistləri çox görmüş, amma belə ki, Vagif çalırdı. Mən belə görməmişəm. Deyirəm ki, mən mütləqəri bu insanı görüm, tapım. Başladım soruşmağa. Vagif Mustafazadə harada yaşayır? Biri dedi, İçəri şəhərdə. İçəri şəhərdə böyükdür də.
deyirəm, orada başladım onu da axtarmağa. Axırı bir kişi dedi ki, o deyil bunun balkonu, üçüncü mərtəbə. Bəli, üçüncü mərtəbə yaşayıb, bəli. Zəng bastım, qapını açır, anası. Xavər xanım. Bəli. Əllərini öpüm. Belə görürəm, çox sevirəm. Şim girdim, gördüm ki, Vagif oturur. Baxıram, deyirəm ki, Vagif. Bağışlayız, mən 5 dəqiqə gəlmişim. Mən utancaqaydım, 5 dəqiqə. Siz oradan gəlmişsiniz. Deyirəm ki, mən sizi televizorda görmüşəm. Siz Tofiq Quliyevini elə çalırdınız. Orada caz var idi. Sizin barmaqlarda caz var. Mən caz mənə. Amma Azərbaycan musiqini çalıram. Bir otur, mən sənə üçün çalacağım. Başladı mənə caz çalmağa. Apavşi Lissiya belə bir tema var idi, caz. Cazda ümumiyyətlə əsas mövzudur da, sonra improvizasiya başlayır. İmprovizasiya. Mən gördüm onu. Özdə utanırdım onun barmaqlarına baxmağa. Mən bataloka baxırdım. Bu çalır, mənə baxırdım da bir... Sən ora nöş baxırsa, sən bura bax, barmaqlara bax, mənə deyir. Deyirəm, mən utanıram, sonra deyəcəyər ki, mən sizdən oğradım musiqini, siz necə çalırsınız. Məndən yaxşı çalmayacaqsan sən. Cavan mənim, təşəkkür edirik. Vallahi. Belə qısa vaxtda doğrudan da çox maraqlı danışdınız. Əslində, biz sizin vasitənizlə bir dövrə boylandıq. Yəni, ötən əsrin 60-cı, 70-ci, 80-ci illərinə boylandıq. Təşəkkür edirik sizə. Çox sağ olun. Real TV-də Azərbaycanın xalq artisti Cavan Zeynalının profili idi. Salamat qalın.